Xəbər verdiyimiz kimi aktrisa Pərvin Əbiyevanın sevgilisinin qardaşı Cavid Abdullahiyev yeniləncədə sıqıflatan dünyasını dəyişib. Biqaz xəbər verir ki, hadisə baş verdikdən sonra Pərvin Əbiyeva sosial şəbəkə hesabını bağlamışdır. Artıq dünəndən aktrisa Instagram-a geri dönüş edib. Qeyd edəlik ki, Pərvin Əbiyevanın sevgilisi Murad Abdullahiyev aktrisə ilə olan görüntülərinə görə işdən çıxarılıb. Daxili İşlər Nazirliyinin yaydığı rəsmi məlumatda qeyd olunur ki, polis haqqında qanunun və Daxili İşlər Nazirliyinin əməkdaşlarının etik davranış kodeksinin müvafiq maddələrinin tələblərini pozaraq dərdbəbəli iş işrət məclisini təşkil etmək, müəmmalı həyat tərzi keçirən şəxslərlə birlikdə doğum gününü qeyd edərkən Daxili İşlər orqanlarına məşdaşlı olması xüsusi qabaqlığına, etdiyi polis adına yaraşmayan cürrəng hərəkətlərinin yanındakılar tərəfindən qeydə alınaraq internet resurslarında yayılması ilə nətizələndiyi polis nufuzuna halal gətirdiyinə görə Murad Abdullayev Daxili İşlər Nazirinin əmri ilə xidmətdən xariz edildi.